ağacların hamı sındırıblar. Nə su verdiler, yani əkdiler dövlət vəsait hesabına. Allah şitirlər idamızı. Əkdiler, cənab prezident gəlib gedirdən sonra qırdıram. Kəsəm, bax, hamısı bana kəsdir. Baxın. Hamısı kəsdirlər. Məcburi köçkünlər üçün nəzərdə tutulmuş Qobu 3 yaşayış kompleksinin ətrafında yenicə əkilmiş ağaclar kəsilib. Videonu çəkib kanalımıza göndərən şikayətçi deyir ki, bir müddət əvvəl kompleksin açılışında iştirak edən ölkə başçısına görüntü üçün əkilən bu ağacların kəsintisi korrupsiya faktıdır. Video materialı sizə təqdim edirik. Salam, hər vaxtınız xeyir olsun. Gördüyünüz kimi, baxın, burada Qobu 3 yaşayış kompleksi, məcburi köçkünlərə tikilən binanın açılışına cənab prezident İlham Əliyev 28 may gəlmişdi və onun 28 may açılışı günü bura ağac əkmişdilər. Baxın, görürsünüz, hamısını kəsib doğrayıblar. Babac, bura cərgə ilə ağac əkilmişdi. Ağac əkilmişdi cərgə ilə. Nə qədər ağaca əkilmişdi. İndi qabağa çəkib sizə göstərəcəm. Cərgələrə baxın. Hamısını kəsib doğrayıblar. Nəyə görə mən deyəcəm, sizə izah edəcəm. Yaxından çəkin, baxın da. Su da verir, heç. Prosto görürler ki, buruyup, kəsib doğrayıblar hamısını. Burada baxın, hamısını kəsib doğrayıblar. Gedə indi qabağa baxın. Ağacların hamısını qırıblar. Nə su verdiler, elə əkdiler dövlət vəsait hesabına. Allah şitirlər idamızı. Əkdiler, cənab prezident gəlib gedirdən sonra qırdıram. Kəsəm, bax, hamısını bana kəsdir. Baxın. Hamısını kəsiblər. Mən burada yalnız günahkar Qaçqın Komun sədri Rövşən müəllimi günahkar bilirəm. Çünki nəyə görə? Qovpark yaşayış kompleksində özbaşınalıq başalıb gedir. Hörmətli Rövşən müəllim, hansı qanunda belə bir şey var ki, ağacı əkirsən, sonra kəsirsən? Yaxşı, bunu niyə əkirdin, niyə kəsirdin? Mənim bu maraqlıdır, Rövşən müəllim. İndi bura baxın, Qobu parkın girişidir, mərkəz, Qobu park yaşayış kompleksinin girişidir. Ağacların gününə baxın, xahiş edirəm. Ağaclar yanır, yanır. Dövlət büdcəsindən bu şitirlər alınıb bu günə düşsün. Sap sarı deyə yanır, baxın. Bay israfsız, bax budur, baxın. Hamısı ağaclar, hamısı yanır. And olsun Allah, bir Allahın qulu bunlara su vermir. Baxın, görün, quru-quruyub. Bunlara bir şey deyə kəsmirlər, qorxurlar. Qıraqları kəsib doğrayıblar hamısını. Bura əl vurmurlar. Quru-quruyub. Hamısı puldur bunlar hamısı. Bu şitirlərə pul verilib. Dövlət vəsait hesabına hamısına pul ayrılıb bu ağacların. Halbuki hamısı quru. Su verir. Bir Allahın qulu bura su vermir. Bir suyumuz yoxdur. Azərsu göyə bura su vermir ya bu ağaclara. Baxın, hamısı quru. Cənab prezident gələndə əkdilər sırayla heç nə. Gözümüncə kimi əkdilər. Deyə hamısı pullardır.